Yaxşı, bu ölkədə, bu ölkə MDB ölkələri sırasında ən geridə qalmış ölkəyimiz. Kəndlilərə su verməməklə, onlara süni əngəllər yaratmaqla kəndlərin boşalmasına nail olmaq istəyirlər. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Milli Şuranın üzvü, kənd təsərrüfatı üzrə ekspert Vahid Məhərrəmli deyib. Ekspert bununla yeni torpaqların ələ keçirilməsi məqsədi olduğunu deyərək, onu da əlavə edib ki, dünyada sahibkarların bu qədər incidildiyi ikinci bir dövlət yoxdur. Ən geridə qalmış ölkə. Özü elə danışırlar, elə vədlər verirlər, analoğu olmayan inkişafdan danışırlar. Faktlar özü də, mən o statistikanı, Devlət Statistika Komitəsinin məlumatlarına mən istifadə edirəm bildiyiniz ki. Əlavə düzdür, baxıram Belarusda, ondan sonra digər ölkələrdə ki, düzgündür mü bu məlumat? Yəni, bax bu adamlar, bu kəndlilər nə etməlidir? Deyək ki, körək istehsal etməlidir. Nə etməlidir? Ət istehsal etməlidir, süd istehsal etməlidir, yumurta istehsal etməlidir. Onlara su verilmir. Su olmayan yerdə ümumiyyətlə həyat yoxdur. Yəni, bax, bunu bilirlər, gözəl bilirlər. Və bunlara sərf eləyir ki, onlar o işdən məşğul olmasın. Onlar besin, onlar torpağını atsın, çıxsın bir ölkədən geçsin Rusiya. Kəndlər boşalsın bunlara. Kəndlər boşalsın və bunlar o kəndlərdə olan torpaqları ələ keçirsin. Orada böyük holdinglər var. O deməli istehsaldan məşğul olsun, istehsal etdiyi məhsulu emal etsin və onu xaricə göndərsin. Adam irgənir bunların hərəkətindən. Adam irgənir. İnsanları yığıblar boğaza. İnsanlar da su yoxdur, şikayət edirlər, həbs edirlər. Etiraz bildirirlər, həbs edirlər. Yəni əslində bilirsiniz, yenə deyirəm, mən inanmıram ki, hansısa ölkədə məhz bu formada deyək ki, sahibkarları incitsinlər, onlara süni problemlər yaratsınlar.